Birleşmiş Ukrayna Azərbaycanlıları Kongresinin sədr müavinindən şok açıqlamalar. Sos, sos, sos. Diaspora Komitəsi prezidenti də, xalqı da aldadır. Hurriyet.org Ovqat.com-a istinadən xəbər verir ki, Azərbaycan diasporunun ən çox məskunlaşdığı yerlərdən biri də Ukraynadır. Bəzi məlumatlara görə bu ölkədə 500.000, bəzi məlumatlara görə isə 1 milyona yaxın Azərbaycanlı yaşayır. Onlardan böyük əksəriyyəti isə Ukrayna vətəndaşlığını qəbul etməyiblər. Bu da istər-istəməz koronavirusun ciddi şəkildə yayıldığı Ukraynada soydaşlarımız üçün böyük problemlər yarada bilər. Çünki Ukraynada koronavirusla müalicə almaq üçün ilk növbədə oranın qeydiyyatında olmalısan. Əks halda səni heç bir xəstəxanəyə qəbul etməzlər və öz daxmanda koronavirusa qurban gedərsən. Ukrayna həm də Azərbaycanlı tələbələrin ən çox oxuduğu ölkədir. Ölkənin Təhsil və Elm Nazirliyindən Azərtaca verilən məlumata görə 2018-ci ildə Ukraynanın ali təhsil ocaqlarında 12.000 Azərbaycanlı vətəndaşı təhsil alırdı. Tələbələrin əsasən Kiyev və Xarkov şəhərlərində təhsil aldığı bildirilirdi. O vaxtdan indiyə dək 2 il zaman keçib. Bu müddət ərzində tələbələrin sayında da yəqin ki, artım yaşanıb. Bəs o tələbələrin halı necə olacaq? Məlumdur ki, Ukraynadan Azərbaycana bütün yollar bağlanıb. Orada da çətin vəziyyətdə olan vətəndaşlarımızla məşğul olacaq, dövlət qurumları isə yox səviyyəsindədir. Ukraynadakı keçmiş səfir işdən uzaqlaşdırılıb. Yeni səfir isə hələ də iş yerinə gedib çıxa bilməyib. Hər halda buna dair hər hansı bir məlumat yoxdur. Ukrayna prezidentinin indiyə də yeni səfirin etimadnaməsini qəbul etməməsi də bundan xəbər verir. Məntiqlə belə çıxır ki, Ukraynadakı səfirliyimiz də faktiki fəaliyyətini dayandırıb. Kiyevdə yaşayan iş adamlarından aldığımız məlumata görə səfirlik tamamilə konsul Hüseyn Mərcanovun ümidinə qalıb. O isə keçmiş səfirin adamıdır və Elmira Axundova vəzifəsindən başlayar-başlamaz özünün də kitabının bağlanacağına əmin olduğundan işə həvəssiz yanaşır. Bildirdiyinə görə əslində Hüseyn Mərcanovun bu sahədə ciddi təcrübəsi də yoxdur. İndiyə dək səfirliyin 3-cü katib olan Hüseyn Mərcanova niyə bu qədər məsul işin tapşırıldığı isə aydın deyil. Axı rütbəcə Hüseyn Mərcanovdan daha səlahiyyətli olan 1-ci, 2-ci katiblər var. Onlar qala-qala indiyə dək işi gücü vətəndaşların sənədlərinə möhür vurmaq olan bir adama bu qədər ciddi vəzifənin tapşırılmasına ümid varıq ki, Xarici İşlər Nazirliyi aydınlıq gətirər. Məlumata görə səfirlikdə koronavirus pandemiyası əlaqədar qaynar xət yaradılıb və güya Ukraynadakı diplomatlarımız gücləndirilmiş iş rejiminə keçiblər. Səfirliyin rəsmi saytında da bunun xəbərinin sərlüfəsi verilib. Xəbərin özü isə yoxdur. Ukraynada yaşayan vətəndaşlarımızın vəziyyəti ilə maraqlanmaq üçün səfirliyin bu nömrəli qaynar xəttinə zənglərimizə də cavab verilmədi. Görünür, aranı xəlvət görən diplomatlarımız daha vacib diplomatik fəaliyyətlə məşğul imişlər. Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsinin Ukraynada çətin vəziyyətdə olan vətəndaşlarımıza dəstək aksiyaları ilə bağlı məlumatlarında da səfirliyin adı çəkilmir. Komitənin 30 Mart 2020-ci il tarixli məlumatına görə martın 18-də Kiyevdə Ukrayna-Azərbaycanlıları radasının mərkəzi ofisində Ukrayna-Azərbaycanlıları Birləşmiş Diasporunun toplantısı keçirilir. Dünyanın bir çox ölkələrində olduğu kimi Ukraynada da yayılmaqda olan koronavirusla əlaqədar operativ qərargah və qaynar xət yaradılıb. Qərargaha ümumilikdə 420-dən çox müraciət daxil olub. Bu müraciətlərin əksəriyyəti təxliyə və maddi yardımla bağlıdır. Hazırda Diasporla İş üzrə Dövlət Komitəsinin və Diaspor təşkilatlarının dəstəyi ilə 175 nəfərin müraciəti təmin olunub. Onlardan 47 nəfər təxliyə edilib, 128 nəfərə isə maddi yardım göstərilib. Onlar müvəqqəti yaşayış yeri və ərzaqla təmin olunub. Müraciətlər əsasən Kiyev, Xarkov və Lvov şəhərlərindən olub. Onların əksəriyyəti tələbələr, turistlər və müvəqqəti işləmək üçün gedənlərdir. Ölkəyə qayıda bilməyən və maddi yardıma ehtiyacı olan 60-dan çox soydaşımız Kiyevdə, 35-dən artıq azərbaycanlı Xarkovda, 29-dan artıq soydaşımız isə Lvovdadır. Onlar müvəqqəti qalma yerləri ilə təmin olunub və digər gündəlik tələbatları ödənilir. Diasporla İş üzrə Dövlət Komitəsinin məlumatından aydın olur ki, Ukraynada 2 operativ qərargah və qaynar xət var. Bunlardan biri hələ də Ukraynaya gedib çıxa bilməyən fövqəladə və səlahiyyətli səfirimiz Elmira xanım Axundovanın iqamətgahı, digər isə Diasporla
İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradovun himayədarlıq etdiyi Ukrayna Azərbaycanlıları Radasının qərargahında yerləşir. Ukraynadakı yarım milyon vətəndaşımızdan isə yalnız 420 nəfər bu iki operativ qərargahdan birinə müraciət edib. Azərbaycan-Ukrayna Beynəlxalq Alyansının sədri Elmar Məmmədov isə Real TV-yə müsahibəsində Ukraynada yaşayan vətəndaşlarımıza misilsiz xidmətlərindən danışıb. İstərsəniz, gəlin həmin kadrları izləyək. Diaspor təşkilatları Azərbaycanlıların, Ukraynada qalan Azərbaycanlıların yerləşməsini, onların ərzaq təminatının hamısını öz üzərinə götürüb. Yəni, operativ qərargah yaradılıb, bu Azərbaycanlıların Radasının ofisində operativ qərargah yaradılıb və bütün Azərbaycanla əlaqədar olan bütün zənglər orada qaynar xəttə gəlir və həmin təşkilatın rəhbərləri, işçiləri bütün ölçüləri götürürlər və mən elə bilirəm, bugünkü də Azərbaycanların nə ərzaqda, nə də qalma yerində heç bir çətinliyi yoxdur. Bütün Azərbaycanlı, mən sizə deyərdim ki, hansı ki vətənə qayıda bilməyən Azərbaycanlılar hamısına kömək göstərilir. Əgər kimsə nəzərdən qırağda qalıbsa, onlar da qaynar xəttə zəng edirlər və həmin dəqiqə diaspor təşkilatları və onların nümayəndələri həmin adamın köməyinə çatırlar və onun ərzaqla təminatını, yaşayış yerinin hamısını təmin edirlər. Respublikada qoyulan karantin qaydalarına riayət etsinlər, yaşadığı yerləri tərk etməsinlər, koronavirus kütlə çox olan yerdə daha tez yayılır. Eşitdiyimiz kimi, cənab Elmar Məmmədov Ukraynada heç bir Azərbaycanlının qidalanma, məskunlaşma probleminin olmadığından və bütün bunların diasporla iş üzrə Dövlət Komitəsinin maliyyə dəstəyi ilə həyata keçirildiyindən danışır. Təki belə olsun. Amma Ovqatkomun yaxın dostlardan əldə etdiyi bir səs yazısı tamamilə başqa mətləblərdən xəbər verir. İddiaları irəli sürən də sıravi vətəndaş deyil. Birləşmiş Ukrayna Azərbaycanlıları Konqresinin sədr müavini Namiq Talıbovdur. Gəlin bir də Ukrayna həqiqətlərini Namiq müəllimin yaxın dostlarımızdan birinə göndərdiyi həmin səs yazısından öyrənək. Bu deyilənlərin hamısı yalandır. Bu danışan adamı da mən tanıyıram, keçmiş KGB-şnikdir, mənim də yaxşı tanıyır, turist qəvəsində oturub bir fond yaradıb, medal təmin edib, ona buna medal verir, versin, onunla mənim işim yoxdur. Bu yalandan deyirlər ki, ay xaricdə yaşayan Azərbaycanlılara 2 aylıq, nə bilim, kira pulu verilibdir, ay bunlara yemək pulu verilibdir, qida ilə təmin olunur, bunların hamısı 99.9% yalandır. Mən Ukraynadan danışıram, başqa yerdən danışmıram. Nəyə görə 99.9 dedim, 0.1% doğrudur. Diaspora Komitəsi bu 2 ay müddətində cəmi cümlətanı 10 min dollar pul göndəribdi Ukraynaya. Ukraynada o 10 min dolları da Hikmət Cavadov adında orada bir nəfər var, onların adamıdır. Ukraynaya Birləşmiş Diasporasının sədridir. Güya şeydir, özündə Ukrayna özünə cəmi heç 50 adamı yoxdur. Ukraynanın ən böyük təşkilatı Ukrayna Azərbaycanlıları Birləşmiş Konqresidir, o da bizim təşkilatdır. Bu, biz o radadan ayrılmışıq, çünki Diaspora Komitəsi ikili münasibət göstərir. Mənim adamım, qeyrisinin adamı, yad adamlar, nə bilim, oyundur bunların hamısı, yalandır. Bir qəpi də pul yoxdur, cəmaat, özümüz, konqres üzvləri, idarə heyətinin üzvləri pulları yığıb göndəririk. Pul yığırıq, mən məsələn 127 ailəyə keçən həftə yemək vermişik burada, paket paylayırıq. İçərisində 1 kilo semişka yağı, yarım kilo ət, 1 kilo makaron, 1 kilo qreçka, 1 kilo alma, 1 kilo şəkər tozu, nə bilim, avsyanka, 1 kilo avsyanka, ondan sonra demək yumurta, adam başına 10 dənə yumurta, kələm, kök, pazı, nə bilim, nə keçir əlimizdən alıb cəmaata paylayırıq. Xüsusi bakterisitni paltar sabını ki, əlləri yusunlar ondan. Bunun hamısı yalandır, bizə bir qəpik də pul gəlməyib, yalan söhbətdir, əgər pul verilibsə də o Elmar danışıra ona verilibdir. Qardaş, bütün bunu iş adamları da bunu təsdiq eləyə bilər. Rövşən Tağıyevin çıxışı var, özü koronavirusa tutuldu, ordu batdıdır o. Avropa Azərbaycanları Ceynin vitse prezidentidir, bizim Ukrayna Azərbaycanları Birləşmiş Konqresinin sədridir, mən də onu Ukrayna özünə maviniyəm. Yalan söhbətdir bunların hamısı. Yalandan televizorda çıxış eləyir, Ruslan Qulyev o günü Diaspora Komitəsindən çıxış eləyirdi, deyirdi ki, hər şey vermişik, yalandı, bax namusum haqqı yalandı.
$10,000 cəmi mərkəzə pul gəlib, o da onun deyib ki, 5-in cibimdən xərcləmişdim götürübdü, o 5-i ilə kimi ötüşdürəcək, o adam nə edə bilər, ora 5-6 dənə tələbə yığıblar yalandan gələni qarşılayır. Bəli, qarıya iki xət var, konsulluqda da var, 073-505-0000, qabağına da plus 38 qoyursan. Orada da qaryaçı liniya var, nə olsun, zəng eləyir deyir, acından öyrəm, küçədə yaşayıram, küçədə qalmışam, biletim yoxdur, pulum yoxdur, vizam qutarıbdır, gəlib ilişib qalmışam burada, tələbəyəm, qiyabiçiyəm, samolyot verim, vətənə gedirəm, acından ölürəm. O deyir ki, hə, biz sənə eşitdik, çox çox ol. Götürüb 3 nəfəri sırağa günü göndərib Kiyevdən Odessaya. Mən onu aparıb adamların evinə yerləşdirmişəm, adam şəxsi evinə qəbul eləyib, qardaşım. Bu qədər yalan, bu qədər iftira, bu qədər riyakarlıq ancaq real TV-də ola bilər. Yəni, mən başqa şey təsəvvür eləyə bilmirəm. Bu insan niyə yalan danışır sizə? Yalan danışmayın da, iş adamları kömək eləyir, kongres üzvləri kömək eləyir, nə bilim, diasporanın tanışı kömək eləyir. Bu qədər martın 17-sindən bizim təşkilat adam yerləşdirir. O Hikmət Cavadovun da təşkilatı, bəli, o da adamlardan yerləşdiribdir. Biz heç kimin haqqında anmırıq. Ancaq yalan deyirlər, pul vermişik. Diaspora komitəsi maliyyələşdirir. Hamısı yalandır. Necə Azərbaycanda cəmaat yardım alıbsa, burada da həmin şeydir. Mən ona görə göndərdim ki, həqiqətləri biləsiniz. Özdə mən minlərlə adama göndərmişəm. Samolyot tələb eləyirik, çarteniriz, cəmaat aparılsın. Mən sos deyə yazmışam, Heydər Oğuz'a, Ovqat Az saytına cavab yazdım ki, Heydər bəy, mən sizi tanıyıram, ona görə bu sos yazıram. Bizim ən böyük bəlamız xəstəlik deyil, bu bir panikadır, bu normal bir xəstəlikdir, bulaşıcıdır. Heç mən maska da taxmıram, heç bir şey də eləmirəm. Mən məsələn sizə bir şey deyirəm, mən adam içinə gedəndə taxıram onu, ki cəmaat şübhələnməsin. Mən sizə bir şey deyim. Bu böyük bir oyundur, onu siz də məndən gözəl bilirsiniz. Amma yazdım ki, yalandır burada, cəmaat heç bir yardım göstərilmir. 2-5-3 adamın əli ilə göstərildi. Hikmət Cavadovun, Rövşən Tağıyevin, Elşad Sadiqov iş adamıdır, mənim qardaşımdır. Məsələn, belə şeylər, Odessada iş adamları bizim kongresin üzvləri var, onlar eləyir. Milyonerlər yaxına gəlmir. Heç kim sahib çıxmır. Ən böyük bəlamızı təşkil edirəm. Məqsədim nədir? Xahiş edirəm, çatdırın hər yerə. Ən böyük təhlükə nədir? Bu xəstəliyin yayılmə müddəti var. Bu xəstəliyi burada uçotu olmayan, pasport qeydiyyatında olmayan, oturum izni, yəni vidnacit əstivası olmayan adamlar tutsa öləcəklər. Çünki bunları xəstəxanlar qəbul eləməyəcək. Bu ölkənin səhiyyəsi Azərbaycan səhiyyəsinin günündədir. Yəni, burada səhiyyə yoxdur. Yəni, bu elə-belə yalandan deməsinlər. Köhnə kadrları var, o da göz xəstəxanası, nə bilim, hər hansı bir dənə bir şey. Belə bir şeydir. Burada səhiyyə nol, bizim bir dənə kongresin üzvü Almaniyadan gələndə tutmuşdu, özü bilirdi. Xəstəxanaya getdi, adamı qəbulləmədilər, 4 gün evinə göndərdilər. Yazıq ailəsini atdı da kənara, qaynatası gilə özü tək yaşadı, 4 gündən sonra temperaturu qalxdı, gətirdi. 2 iynəsinə $700 pul verib aldıq, 2 dənə iynəyə ki, ağciyarında ağırlaşma olmasın, biofen adında iynədir, immunoglobulindir. Qardaş, bu cəmaatın uşağı öləcək burada. Bu qədər vicdansızlıq olmaz. Mən, buradan yazırlar ki, Diaspora Komitəsi güya bura pul göndərib. Dünən bir qadın Şəkidən zəng eləyib. Dedim, əgər Diaspora Komitəsi Odessa Vilayət Şöbəsinə koronavirusundan əlaqədar $2 göndəribsə, 2 balam ölsün. Yalan da deyirlərsə, namussuz uşağı namussuzdurlar. Bu qədər yalan olmaz axı. Millətin balaları tökülüb qalıb küçədə. Ona görə sizə göndərdim ki, siz siyasət ilə məşğul olan adamlar, bu şeyi görəsiniz, biləsiniz. Bəlkə prezidenti xalqı aldatmaq olmaz, xalqın balasının taleyi ilə oynamaq olmaz. Biz mümkün qədər tələbələrə kömək edirik ki, tələbənin heç olmasa bir dənə oturum izni var, xəstələnsə xəstəxanaya aparacaq, hamısını qapatmışıq şeylərə, obşitellərə. Amma işləməyə gələn, turist gələn, iş üçün gələn qalıbdır, bu qədər sənətsiz adamlar var, biz bunları neyəyək, qardaş, başına dönüm, bizim səsimizi eşidin, səsimizi çatdırın, kar qulaqlara, kör vicdanlara. Qeyd edək ki, Ukraynanın digər şəhərlərindəki diaspor təşkilatlarının
liderlerinden de münasibet öğrenilecek.